Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Açıq havada təşkil edilən toy məclisi heç vaxt bu xalanın yadından çıxmayacaq. Rent az xəbər verir ki, hadisə xarici ölkələrin birində qeydə alınıb. Toya gələn bir orta yaşlı qadın məkanın ortasında hovuzun olmasını bilməyib. Bu səbəbdən o hovuza düşüb. Hadisənin görüntüləri sosial şəbəkədə əksəriyyətin gülüşünə səbəb olub. Görüntüləri təqdim edirik.